Əlillik üçün saxta rəylər bu gün də var. Bunu Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İdarə Heyətinin sədri Anar Bayramov deyib. Agentlik sədri başqa vacib məqamlara da toxunub, süjetdə biləcək. Hərbi xidmətə çağrılanların tibbi müayinəsində fərqli sistem tətbiq ediləcək. İyulun 1-dən müddəti hərbi xidmətə çağrılan vətəndaşların tibbi şəhadətləndirilməsi zamanı bir sıra qərarların qəbulu üçün yekun tibbi müayinəni Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi aparacaq. Agentlik tibbi müayinədə fərqli sistem tətbiq edəcək. Bu sahədə elektronlaşma işləri aparılır, sıx səfərbərlik xidməti ilə əməkdaşlıq aparılır. Meyarların yenidən işlənməsi sahəsində, elektronlaşmanın təmin olunması sahəsində və yeni tibbi müayinə mərkəzinin qurulması, avadanlıqla təmin olunması sahəsində hazırlıq işləri aparılır. İnşallah iyulun 1-dən bu fəaliyyətə başlayacaq. Əlilliyin qiymətləndirilməsi sahəsində də tətbiq edilən köhnə sistem dəyişdirilib. Yeni sistemlə vətəndaşların əlillik dərəcələri faizlə hesablanır. Yeni üsul əlilliyin təyin edilməsində şəffaflığın təmin edilməsində müsbət təsir göstərəcək. Müəyyən ənənələrdən kənarlaşmamız var. Yəni ki, birinci qrup əlillik təyinatı orqanizm funksiyasının 85-100% aralığında orqanizm funksiyasının pozulması 12.000 pozulması ilə 12.082 nəfərə əlillik təyinatı aparılır. Bu da bütün təyinatların 24% deməkdir. Ənənəvi olaraq ötən ildə ondan öncəki devirlərdə də birinci qrup təyinatlarının payına adətən 6% düşür. Burada görürük ki, bu qrup təyinatın sayı 4 dəfə artıb. O ki qaldı, vətən müharibəsi iştirakçılarına yeni idman protezlərinin verilməsinə qısa müddət ərzində vətən müharibəsi iştirakçıları Danimarka istehsalı olan yeni protezlərlə təmin ediləcək. Artıq protezlərlə bağlı müqavilə imzalanıb və test aparılıb. Ələsgər Ordubadi, Fidan Səfər, Nadir Cəlilov, Space Xəbər.